Bax o istilik yastığı. Görürsüz, 250 kiloqram yükə davamlıdır. Belə görünür ki, Serik və Yerbolat o lövhənin üstünə çıxacaqlar və Çingiz bu yastığı üfürərək şişirdəcək. Siz ya yıxılacaqsınız, ya durmaqda davam eləyəcəksiniz. Təsəvvür eləyirsiniz? Hə, uşaqlar, başlayın, başlayın. Çingiz Məhəmmədov, 33 yaş, Azərbaycan. Mənəm, mənəm, tüm, önümə gələn hu. Danışan mindilər, hər gün bir hilə.